Son bir neçə ayda apardığımız müşahidələr göstərir ki, marketlərin qarşısında ərzaq məhsulları üçün istifadə edilən arabalar, səbətlər olduğu kimi qalır. Əslində, bunun üçün müşahidə aparmaq o qədər də vacib deyil. Elə özümüz də daxil olmaqla, marketlərə gedərkən yalnız gündəlik istifadə etməyimiz üçün ən zəruri olan ərzaq məhsulları alırıq. Hər gün bahalaşan məhsullar və çətinləşən iqtisadi durumumuz qarşısında aciz qalırıq. Manat ucuzlaşır, qiymətlər isə qalxır. Hazırda optimist olmağımız üçün heç bir əsas yoxdur. İqtisadçı ekspert Azər Mehdiyev deyir ki, manatın durumu hələ ki ümid verici deyil, manat dəyərdən düşməkdə davam edir. Azərbaycan iqtisadiyyatının indiki durumu manatın möhkəmlənməsi üçün heç bir baza formalaşdırmır. İlin sonuna bir neçə ay qalır. Bu bir neçə ayda qiymət artımı pik nöqtəyə çata bilər? Azərbaycanda hələ qiymət artımının pik nöqtəsindən danışmaq tezdir. Yəni, qiymətlərin qalxması prosesi davam edəcək. Nəzər almaq lazımdır ki, Azərbaycan hələ devalvasiyanın təsirlərindən tam qurtula bilməyib. Yəni, o proseslər davam edir. Azərbaycan, bayaq dediyim kimi, yeni qərarlar ki var, xaricdən gələn məhsullar rüsumlarının qaldırılması, onun təsirlərini kifayətlərlə də hiss eləməyib. Azərbaycan qarşıdan gələn bayramlar dövrü, bayram mövsümün əlaqədar olaraq qiymətlərin qalxması dövrü baş verir və nəhayət üzü qışa doğru gedir. Qışa doğru gedəndə də bilirsiniz ki, hər zaman mövsümi amillər qiymətlərin qalxmasını şərtləndirir. Yəni, bu baxımdan biz qarşıdakı dövrdə qiymətlərin qalxmasından şahid olacaq. Hansı sürətlə, hansı templə, o təbii başqa bir söhbət mövzusundur. Azər Mehdiyevin sözlərinə görə, manat barədə danışarkən, təəssüf ki, biz yalnız iqtisadi qanun uyğunluqlar əsasında proqnoz verə bilmərik. Səbəbi isə? Bu, daha çox inzibati tənzimlənən bir iqtisadiyyat hələ ki, proseslər inzibati gedir və o baxımdan da hökumət hansı məqama qədər davam gətirib, hansı məqamda hansı addım atacağını söyləmək çox çətindir. Ötən illərin devalvasiya təcrübəsinə baxın. Fevralın 16-sında Mərkəzi Bankın rəhbəri çıxır və yaxud eyni dövrdə təqribən prezident çıxıb manatın möhkəmliyi haqqında, heç nə olmayacağı haqqında fikirlər söyləyir və bir həftə keçməmiş kəskin bir devalvasiyaya gedir. Yəni, bu baxımdan təbii ki, bu hökumətə qarşı etimadsızlıq formalaşır, qeyri-müəyyənliyi artırır və təbii ki, cəmat arasında belə deyək ki, gərginliyi artıran bir amilə çevrilir. Ən yaxşısı, belə məqamlarda hökumət tərəfindən çox aydın qurulmuş bir siyasətə ehtiyac var ki, desin ki, məsələn, hansı dövrlərdə hansı addımlar atılacaq. Yəni, öz-özlüyündə manatın dəyərdən düşməsi doğrudan da belə baxanda son dərəcə təhlükəli və ya dağıdıcı bir şey deyil. Sadəcə olaraq, cəmiyyəti insanları buna hazırlamaq lazımdır ki, hökumət prosesləri izləyib, görür və davamlı olaraq bu prosesin nəzarətə sağlanmasına çalışır. Ancaq heç nə olmayacaq, manat möhkəmdir, hər şey qaydasında deyib. Günlərin bir günü bu cür devalvasiyaya getmək təbii ki, hökumətə qarşı olan inamsızlığı artırır və insanlar arasında hər zaman narazılıq yaradır və insanlar hər zaman manatdan qaçmağa cəhd edir və bu da manatın taleyini həll edir. Son vaxtlar banklardakı dollar qıtlığı, eyni zamanda valyuta dəyişmə məntəqələrinin bağlanması da problemlər sırasındadır. Azər Mehdiyevin sözlərinə görə, ticari proseslər nəinki Azərbaycana dollar gətirir, əksinə, ölkədən dollar çıxarılır. Əslində, neft gəlirlərinin azalması istər-istəməz özünü göstərdi. Azərbaycana dollar gətirən hansı qurumlar var? Yəni, ölkədə normal biznes qurumları yoxdur ki, ölkəyə dollar gətirsin. Yeganə ölkəyə dollar gətirən neftdir. Çox cüzi miqdarda neftdən kənar sahələr, yəni biz kimyanda neftə qataq, neft məhsullarında neftə qataq, çox az miqdarda kənd təsərrüfatı məhsulları və bir neçə yaxın belə deyək ki, Əfqanistan və digər ölkələrə gedən məhsullarımız var ki, onlardan vəsait aldım. Bunlar da çox üzrə. Yəni, bütün anlarda Azərbaycanda qeyri-neft sektor nəinki az dollar gətirir, ticari proseslər qat-qat çox dollar ölkədən kənara daşıyır. Məsələn, məhsulların qiymətinin günübəgündən artması sizin ailə büdcəvizə, dolanışığıza, həyat tərzinizə necə təsir göstərir? Təbii ki, çox pis təsir göstərir. Çünki bu yaxdan, məsəl üçün, girib marketdən 100 manatlıq alış-veriş eləyirdinizsə, indi 100 manatdan girib heç nə alamırsan. Siz bilirsinizmi ki, nə qədər gənc, mənim kimi gənc insanlar eləsi var ki, lap indi məsəl üçün heç işi də yoxdur, gücü də yoxdur. Bilirsiniz nə çətinliklər çəkir? Elə cavan uşaqlar var ki, inanın ki, siqaret almağa pul tapırlar, evinə çörək almağa pul tapırlar. Bu gözlənilən hadisədir, çünki artıq dünyanın hər yerində iqtisadi böhran keçirir. Demə, onun da bizə müəyyən qədər təsir olur. Tutaq ki, mənim qaynayıram, başqalarını qaynay eləmir axı. Tutaq ki, 120, 150, 160 manatlıq şey alınırlı təqaidlanır, onları əlbəttə heç qaynay eləmir. Buna da şükür.
Hər halda indi məcburuq, baha da olsa, ucuz da olsa alaq. Amma hər halda nisbi bahalıq var, nisbi bahalıq. Deməzdim belə birdən-birə iki qat artıb, üç qat artıb. Amma getdikcə günbə gün artır. Çolubu sudan çıxardırdım. İndi çox çətin dolana bilmirəm. Çünki elə mənim yol xərcim arda, ayda. 40 köpüy ora, 40 köpüy bura. Bu eləyir 24 manat. Kommunal xərclər də gəlir çıxır, haradasa 50-60 manata. Aldığım pensiyə də 265 manat. İndi özünüz haqqı hesaba vurun. Və bunun qarzinkası yeməyi dadı. Demək, çətindir. Çox çətindir. Dolanmamız çox çətindir. Hər şey qiymətlər bahadır. Çox çətindir. Qabaqçına nisbətən aşağı-aşağı qat-qat bahatçılıqdır. Belə getməz axı. Biz bir dolana bilmirik. Valla, mən özümün o qədər problemim var. Mən uşaqlarımı dolandıra bilmirəm. İndi o qədərə çətinliklər yaranıb ki, mümkündür dolanmaq. Bir yaxdan məsəl üçün mən götürmüşdüm, oğlumu ev titirirdim. Unibankdan pul, məsəl, dollarla verir. Milli pulla verir, amma dollarla hesablanır. Yəni dollardan tələb edir. Hə, indi də ödəyə bilmirəm. Mən 400 manatımın üstünə gəlib 267 manat. Mən indi o nətər ödəyim? Bir yaxdan məsəl üçün 7 manata ət alırdımsa, indi 10 manatdır. Biz elə bir doyuncan ət yiyə bilmirik.